Salam, xoş gördük dəyərli Bakpress izləyiciləri. Bugünkü mövzum hamının marağına səbəb olan, bugün Azərbaycan xalqının çoxunun içindən gələn bir suallar var ki, mən bu sualların birbaşa burdan bəzi yerli strukturlara, bəzi məmurlara və cənab prezidentin özünə də ünvanlayacağım. Çünki xalqın arasında olan bir şəxs kimi gündəlik xalqım tərəfindən mənə yönələn şikayətlər əsasında məcbur oldum ki, mən canlı yayıma çıxım və bu məsələlərə qismən də olsa aydınlıq gətirim. Məsələ nədən ibarətdir? Bugün Azərbaycanda kimi dindirsən, məmur özbaşınalığından, məmur süründürməçiliyindən danışacaq. Məmur süründürməçiliyi nədir? Yəni, bugün hansısa məmurun qapısına getmək üçün, təbii ki, qismən bəzi məmurlar var ki, vicdanla işləyirlər, onlar da çox azdır. Amma çox təəssüflər olsun ki, çoxluq faiz təşkil eləyən məmurlar var ki, onların qəbuluna düşmək üçün ya gərək Həsən ağanın qohumu olasan, ya da ki, Həsən ağa qədər çoxlu pulun olmalıdır. Olmadısa sən batdın. Dövlət məmuru nə deməkdir? Bu sualı bilməyənlərə, o məmurlar var, baxsınlar, mənə dinləsinlər, izah eləyim. Bəlkə onların məlumatı yoxdur, dövlət məmuru da olsalar. Dövlət məmuru dövlət qulluqçusu, yəni xalqın xidmətçisi deməkdir. Onlar xalqı dinləməlidir. Dövlət də xalqdan ibarətdir. Əgər xalq yoxdursa, dövlət də ola bilməz. Bizdə isə dövlət məmurları necədir? Bizdə isə tam əksinə, xalqı heç kim dinləmir. Xalqın gününə ağlayan yoxdur, bunu bir mənalı olaraq hamı bilir. Ancaq xalqa yaxşıdır, çıxsınlar efirdən, hardansa yalancı tövsiyələr versinlər, nə bilim, qənaətdən danışsınlar, büdcəyə ziyan vurmamaqdan danışsınlar. Bugün amma baxaq, büdcəyə ən çox ziyan vuran kimdir? Elə məmurlar. O sual verin, bugün kimdir büdcəyə ən çox ziyan vuranlar? Bəli, məmurlar. Gəlin deyək, xalqa deyir ki, qənaət eləyin, dövlətimizə xeyir olsun, hər kəs dövlətə xidmət eləməlidir. Bəs o dövlət xidmətçilərinə sual verən yoxdur ki, bu xalq yazıq təqaüdçü maksimum 200 manat təqaüd alır, ya fəhləsi 200-300 manat maaş alır. Nə ilə qənaət eləsinlər? Onların özlərinin sürdüyü maşının heç benzin pulu 200 manat eləmir, ondan çox eləyir. Hələ özlərin demirəm, balalarım demirəm, uzaqdan uzağa qohumlarım demirəm, kim haranı istəyir zəbd eləyir, kim harada nə istəyir tikir, bugün bu yer mənim xoşuma gəldisə, hansısa məmur xoşuna gəldisə, orada 100 ildə yaşayan, 50 ildə yaşayan, atasından qalıbsa, babasından qalıbsa, oranı zəbd eləyib özünə villa tikəcək. Və buna hamı göz yummalıdır, heç kim qaşın üstə gözüm var deməməlidir. Amma gəlin bir sadə vətəndaş, içi mən qarışıb. Gedim bir balaca özümə kümət kim, orada bir daşın üstünə bir daş qoyum, həmən ora sahə müvəkkilindən tutmuş, icra hakimiyyətindən tutmuş, bələdiyyəsindən tutmuş, hamı gəlib 5 manatın alacaq. Bu an yenə yadıma düşür, o olmasın, bu olsun filmi. Yazıq dönür Məşədi İbadın gününə, Məşədi bir abbası ver, mən sənin işimi həll edeyim. Həmən anda deyirək ki, istəmirəm bu evi, gedim elə mən küçələrdə qalım, o cibimdə 5 manatımı balalarıma xərcləyim, mən onu tikmirəm. İmtina eləyir. Bu insanın gözü doyar. Nə qədər belə ac gözlüyü olar? Xalqın dərdinə yanır. Bu dövlət qulluqçularının ürəyində görəsən bir bağlaca da olsa, yenə də deyirəm, hamısına şamil eləmirəm. Amma çox az faiz var ki, vicdanlı məmurlarımız var ki, kimisə dinləyirlər. Onlar da bəzilər də dinləyir, amma əməl eləmirlər. Tez-tez efirlərdən baxırıq, bəyanatlara baxırıq, fərmanlara baxırıq, prezident danışır, çıxış eləyir, deyir ki, xalqın hissləri ilə oynamayın, dövlətin büdcəsini talan eləməyin, məmur xalqın xidmətçisidir, içi mən qarşıyız, hamımız xalqa xidmət eləməlisiniz. İndi bir sual da olur, görəsən bu məmurlar xalqı dinləmir, yoxsa prezidenti? Bunlar kimə arxalanırlar, kimə güvənirlər? Biri ürəyinin sözün tam etiraf eləyib, çıxış eləyəndə deyir, ha, bu müxalifətçidir. Şəxsən mən öz payıma deyirəm. Mən bir jurnalist olaraq, məni tanıyanlar bilir, ömrü boyu nə müxalifətçi olmuşam, nə demirəm ki, mən
iqtidaram, mən dövlətim üçün yaşayan adamam, xalqım üçün yaşayan adamam. Mənim üçün fərqi yoxdur bu müxalifət. Xalq olmalıyıq biz. Heç müxalifətin də oyunlarından mənim başım çıxmır. Bir də görsən onlar da özü üçün oyun qururlar. Burada oyuncağa çevrilən yalnız xalqdır. Bizim xalqa nə lazımdır? Bu gün bəli sabitlikdir, hər şey yaxşıdır, sakitlikdir. Bizim xalqa yaxşı yaşamaq, rahat balasına çörək aparsın və bizim ölkədə olan neftdən, qazdan, yeraltı, yerüstü sərvətlərimizdən gələn gəlirlərlə bizim millətimiz rahat yaşasın. Bizdə isə tam əksinədir. Heç kim xalqı dinləmək istəmir. Mən əgər jurnalistəmsə, bir xalqın nümayəndəsi gəlir hansısa məmurdan şikayət eləyir və o şikayəti mən dərc eləyib işıqlandırıramsa, həmən zənglər gəlir. Əvvəl zənglər gəlir, xahiş eləyirlər. Deyəndə ki, ay bala, get bu vətəndaşın problemin həll elə, ondan sonra başlayır təhdidlər, ondan sonra başlayır təziqlər. Onlar da əmələ gəlməyəndə yaxşı yol tutublar. Məhkəməyə müraciət edirlər, hansı əsasına. Elə başıma gələn bir hadisəni danışım. Hamıya məlumdur, bax, pres izləyiciləri yəqin ki, YouTube səhifəmizdən, elə saytımızdan da, YouTube səhifəmizdən də, Facebook səhifəmizdən də, Instagram səhifəmizdən də son günlərin aktual mövzusu olan millət vəkili Adil Əliyevlə bağlı vətəndaş Xəzəngül Məmmədova bizə müraciət eləmişdi ki, onun torpağını Adil Əliyev zəbt eləyib. Halbuki 2007-ci ildə həmən xanım bu torpağı alıb və sənədləri də var. 2012-ci ildə bir daha alıb ki, ay dadı bir dadı, orada tikinti gedir, bildiriblər ki, buranı deputat zəbt eləyib. Hara müraciət eləyib, birinci ilk məhkəmə instansiyasına müraciət eləyəndə xanım o məhkəmədə qalib olub və o məhkəmənin qərarını 6 aydan sonra millət vəkili onun qohumları sənədləri düzəldərək hansısa orqanlara müraciət eləyiblər, sənədləri düzəldiblər. Bu bizim Azərbaycanda real vəziyyətdir. Kimin biraz gəldim, ya Həsən ağa olmalıdır, ya Həsən ağanın qohumu. Qohumudursa o nə istəsən eləyə bilər. Və başqa məhkəmələrdə qalib olur. Vətəndaş da bundan razı deyil, ictimailəşdirir, sözünü prezidentə çatdırır. Deyir ki, onlar da sual eləyir. Görəsən, bunlar prezidenti dinləmir, bunlar prezidentin qərarlarına fikir vermirlər, bunlar nə demək istəyirlər. Və biz də bunu işıqlandırdıq, təbii ki, vətəndaşın biliyinə. Sonda nə oldu? Sonda cənab hörmətli millət vəkili, bax, Pres Milli İnformasiya Agentliyində yayımlanan şikayətlə bağlı, agentliyi də yox, məhz məni jurnalist olaraq verib məhkəməyə, öz də xüsusi ittiham qaydasında. Məhkəmə prosesi gedə-gedə bir də gördüm ki, məktublar dayanmır, Novruzəlinin poçtusuna dönüb. Bir dənə də məktub gəldi ki, cənab Həzrət millət vəkili Adil Əliyev məni mənəvi zərərə görə təzminat qoyaraq məhkəməyə verib 25 min manat. Çox maraqlıdır. Özüm özümə sual elədim. Əcəba mən millət vəkilini harada təqqir elədim? Nə mənim tərbiyəm, nə mənim mühitim, nə mənim təhsilim, nə mənim insanlığım ona yol vermir ki, kimliyindən asılı olmayaraq mən kimisə təhqir edeyim. Çünki təhqir ümumiyyətlə mənim təbiətimdə yoxdur, mənə tanıyanlar bilir. Mən sözümü deyə bilən adamım, sözümü birbaşa deyərəm və sözümün də yiyəsiyəm, heç vaxt sözlərimə tənzimləyirəm danışanda, heç vaxt heç kimi orada mən təhqir eləmirəm. Bu millət vəkilinin başqa işi gücü yoxdur. Millət vəkilinin daha qlobal problemi, vətəndaşın problemini həll etməkdənsə, jurnalistin vaxtını alır, jurnalistin başını qatır. Xüsusi ittiham qaydasında cənab millət vəkili məni məhkəməyə verib və məni ağır ittiham eləyir, ağır cinayətdə ittiham eləyir. Orada birinci məhkəmə instansiyasında hakim Fikrət Əliyev onun vəkilinə də sual elədi ki, axı burada ağır cinayətli bir şey yoxdur, siz xanım jurnalisti hansı sözlərə görə ağır cinayətdə ittiham eləyirsiniz? Təbii ki, o suala cavab tapmadı, elə bildiyin dedi, deyir, dərman öz bildiyin bilir, eləyir, çaxçax baş ağrıdır. Buna nə ad verim indi, bax, mən sual eləyirəm, mənim nə günahım var? Deməli, belə eləyirlər ki, millət heç jurnalistə də yaxın duranda, təbii ki, o əqidəsin itirən adam, əgər vətəndaş haqlıdırsa, hansı təzyiqə məruz qalsa belə o vətəndaşın fikrini işıqlandırıb dövlət başçısına çatdırmalıdır. Yox, əgər əqidəsini itiribsə, daha mən onu deyə bilmərəm. Və mən də vicdanlı jurnalistəm. Və mən tam əqidəmlə burada müraciət edirəm. Cənab millət vəkili, sən mənə neynəsən belə, hətta belə qaplarımı da bağlatsan, yenə də haqlı vətəndaşın tərəfində olacam. Təbii ki, əgər vətəndaş haqsızdırsa, ola bilər, müraciətlər olunur mənə. Hansısa vətəndaş müraciət edir və mən ona görürəm ki, yox, o tam qanunlu şəkildə bu prizmadan yanaşmayıb. Mən ona yollarını öyrədirəm ki, siz burada düzgün şikayət eləmirsiniz. Bu instansiyalardan keçin
Əgər sizin işlərinizə, sizin sözünüzə məhəl qoyulmasa, ondan sonra bizə müraciət edin. Çünki jurnalist nə prokuraturadır, nə müstəntiqdir. Jurnalist yalnız ictimailəşdirə bilər, o da haqsız olan da vətəndaşa qarşı. Və mən burada kör-kör gördüm ki, vətəndaşa qarşı haqsızlıq var və bunu işıqlandırdım. Adil Əliyevin özündə açıqlamasını verdim. Kütləvi informasiya vasitələri haqqında konstitusiyamızda qanun var. Jurnalistin hüququdur ki, ictimailəşdirsin, ona gələn informasiyanı yayımlasın. Vəzifəsi də odur ki, qarşı tərəfin açıqlamasını mütləq versin. Və mən bunun hər ikisini jurnalist qanunlarına görə etmişəm. İndi yenə də sual verirəm. Adil Əliyev məndən nə istəyir? Sabah ayın 23-ü Sumqayıt Şəhər Məhkəməsində Hakim Fikrət Əliyevin sədrliyi ilə məhkəmə prosesi olacaq. İndi orada məlum olacaq nəticəni. İndi biz biləcəyik ki, bizim məhkəmələr ədalətli qərar verir, yoxsa ədalətsiz. Amma mən tam qanunları müxtəlif hüquqşünaslarla və vəkillərlə də məsləhətləşmişəm, öz başımdan demirəm. Konstitusiyamıza güvənərək, konstitusiyamızda olan qanunlara əsasən deyirəm ki, mən orada heç bir təqsirli şəxs deyiləm. Əgər məni təqsirli şəxs kimi məhkəməyə verirsə, heç əslində bu məsələ heç icraata da götürülməməli idi. Çünki orada mənim günahım yox idi. Mən bunu bildirdim. İndi millət vəkilidir də, yəni də deyirəm, bizdə axı yuxarıdan tapşırıq olanda tez əməl eləyirlər. Amma mən möhkəməm, mübarizəm, heç bir qorxu, heç bir təzyiq mənim qarşımda dura bilməz. Mən sözümü yenə də deyəcəm. Çünki mən dövlətim üçün yaşayan adamam, millətimə xidmət edən adamam. Mən bu milləti çox sevirəm. Millətimin də içində görürəm ki, bəzən səhv düşüncədə, səhv fikirdə olanlar var. Bir də görsən, elə adam gəlir şikayət edir ki, deyir elə mən Allahdan buyruq ağzıma quyruq olsun. Nə işləyim, nə əziyyət çəkim, mənim hər işim rahat olsun. Rahat heç nə yoxdur. Biz əziyyət çəkməliyik. Və meydanlara bir də görsən, çıxırlar, etiraz eləyirlər, baxıram cəmaata. Orada da eyni adamlardır, 5-10 nəfər. Bir olmaq lazımdır. Biz bu günləri öz məqsədimizdən ötürü mübarizə aparmamalıyıq. Biz hamımızın məqsədi üçün mübarizə aparmalıyıq. Məqsədimiz nə olmalıdır? Azərbaycanda qanunlar işləsin, dövlət məmurları qanunlara riayət eləsin. Bugün hər birimiz hansısa məmurun qapısına gedəndə o bizi qəbul eləməyəndə. Biz o sözü deməliyik ki, ay balam, mən sənin qapıba gəlib çörək istəmirəm. Sən orada əyləşmisənsə, sən mənə xidmət eləməlisən. Çünki mən olmasam, sən o vəzifədə otura bilmərsən. Bunu deməkdən belə çəkinirlər. Bəzən vətəndaşa deyirsən ki, get hüququ, məni tutduracaqlar. Yaxşı, mən indiyə kimi niyə tutduran olmayıb? Çünki mən düzgün danışıram, hüquqlarımı tələb eləyirəm. Mənim də xalqdan ricam budur, tövsiyəm budur, xahişim budur. Ey mənim gözəl millətim, qışqırmaqla, bağırmaqla, hayküy etməyin, bir-birimizi təhqir eləməyək. Söyüşlə, heçlə əldə olunmur. Söyüşsüz, təhqirsiz, tam qanunla sonacanda gediləsi olsa, bu yolu düz getməliyik. Əyri yolla biz heçlə qazana bilməliyik. Heç bir şey qazana bilmərik. Hələ əyri yolla, söyüşlə, qışqır bağırla heç kim işinə qazanmayıb. Bir də görsən ki, qışqır bağır biraz üstünə xox gələn kimi o da sakitləşir, dayanır. Belə şeylər etməyək, qanunlu şəkildə danışaq. Bu günləri mən təəssüf eləyirəm ki, Azərbaycanın nefti, qazı, pambığı, yəni bütün sərvətləri, qızılı, Allah təala bizə hər bir şey verib bizim dövlətə. Amma bizim xalqın içində çox əziyyətlə yaşayanlar var. Mənə gülünç gəlir. Məsəl üçün, çıxır efirə, biri deyir ki, mən bu adama kömək eləyirəm, yolun düzəltdirdim, yaxud bu yolu çəkdirdim, bu suyu çəkdirdim. Yəni, bizim dövlət o günə qalıb ki, kimsə gedib mənim dövlətim üçün yol çəkdirsin öz cibindən. Xeyr ola. Niyə o çəkdirməlidir, özün də reklam eləməlidir, özün məbəd saymalıdır, kimlərsə ona səcdə eləməlidir. Ümumiyyətlə, iş görən adam çıxıb özünə heç reklam eləmir ki, mən bu işi gördüm. Əgər görürsə, niyə eləməlidir, niyə döşünə döyməlidir ki, ay balam, mən yol çəkdirmişəm, mənə söz demək olmaz, mən su çəkdirmişəm. Allaha şükür, Azərbaycanın elə bir büdcəsi var ki, Azərbaycan elə bir dövlətdir ki, onun heç kimin köməyinə ehtiyacı yoxdur. Biz yazıq dövlət deyilik. Bizim yerimizin altı üstü sərvətdir, büdcəmiz də kifayət qədərdir. 9 milyonda əhalimiz var. Bir balaca dövlətdir. Bu dövləti saxlamağa nə var? Mən çox qaranlıq qalan suallar var. Buradan üzümü tuturam cənab prezidentə. Cənab prezident, siz dəfələrlə çıxışlarınızda deyirsiniz. Məmurlar öz başnalıq eləyir, balaları harınlayıb, var dövlətdən istifadə edib, özlərini çox yüksək səviyyədə aparırlar, yekəxanalıq eləyirlər. Yaxşı, bunlar prezidenti dinləmirlər. Cənab prezident, bunlar sizi dinləmirlər.
Xalqı başa düşdüm, xalqı dinləyən yoxdur, xalqın səsini eşidən yoxdur. Jurnalistikanı elə bir günə qoyublar ki, heyvagülü havası da elə bil. Kim hansı havanı çalsa, kimə necə sərf eləyir, jurnalist onu yazmalıdır. Jurnalistin öz dili olmamalıdır, öz sözün deməməlidirlər. Yaxşı, biz nədən yazaq, kimdən yazaq, kimə deyək sözümüzü, hara deyək sözümüzü. Bəli, bugün Azərbaycan məhkəmələrində cəmaatın üzləşdiyi çox haqsızlıqlar var. Bəzən deyirlər ki, Şəfəq xanım, sən deyirsən, hüquqi dövlətdə yaşayıram və Azərbaycan məhkəmələrinin qərarını qəbul eləmirsiniz. Bəli, mən hüquqi dövlətdə yaşamağımı qəbul eləyirəm. Və Azərbaycan məhkəmələrinin də bəzilərinin ədalətli qərarlarını da qəbul eləyirəm və inanıram. Amma gəlin, məntiqlə danışaq, düzgün deyək, əgər Azərbaycan məhkəmələrində bugün hamısında ədalətli qərarlar varsa, onda Avropa məhkəməsinə niyə cəmaat müraciət eləyir? Bugün statistikaya baxsaq, Azərbaycan qədər Avropa məhkəməsində müraciət eləyən ikinci bir dövlət yoxdur. Deməli, haqsızlıqla üzləşir ki, bu Avropa məhkəməsində müraciət eləyir. Polis orqanı həmçinin, səhiyyəsi həmçinin, təhsili həmçinin, yəni Sosial Müdafiə Nazirliyi həmçinin, düzdür, müəyyən dəyişikliklər olsa belə, yəni əhəmiyyət dəyişmir. Bu təhsilimiz bərbat vəziyyətdə, səhiyyəmiz bərbat vəziyyətdə, elə polis sistemimizdə, məhkəmə sistemimizdə, hamısı bərbat vəziyyətdədir. Yenə də deyirəm, içində yaxşılar var, amma o yaxşılar qurban gedir. Bəzən o yaxşıları da o qədər sıxışdırırlar, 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 o yazıq qalır ki, mən nə qərar verim? Gecələr vicdanın ağrısından yata bilmir, səhər fikirləşir ki, balama çörək aparmalıyam, vəzifəsini də itirmək istəmir. Belə yaşamaqdansa, ola yaşamamaq daha yaxşıdır. Ya mübariz olub hüquqlarımızı tələb eləməliyik, bir dəfəlik, ya da buna son qoymalıyıq. Səsimiz bir olmalıdır. Yenə də mən xalqıma müraciət eləyirəm. Ey mənim əziz xalqım, dəyərli xalqım, mən hamınızı çox istəyirəm. Sizdən artıq dərəcədə xahiş eləyirəm. Nə bir-birimizi təhqir eləyək, nə bir-birimizi söyəyək, çünki hamımız bir vətənin övladıyıq. Bu məmur da azərbaycanlıdır, fəhləsi də azərbaycanlıdır, kasıbı da, varlısı da. Biz bir-birimizə dəstək olmalıyıq. Başa düşməyəni başa salmalıyıq və səsimizi normal şəkildə cənab prezidentə çatdırmalıyıq. Həmkarlarımdan da xahiş eləyirəm ki, obyektiv olun, hər havaya oynamayın, hər axan suya tərəf getməyin. Mən ancaq xalqımdan bunu istəyirəm. Hər birinizə təşəkkür eləyirəm. İnşallah sabah məhkəməmizdir. Ayın 23-ü xatırlayıram yenə. Sumqayıt Şəhər Məhkəməsində Fikrət Əliyevin sədrliyi ilə kim istəsə açıq məhkəmədir, dəvət edirik, gələ bilər, dinləyə bilər. Mən sözümün üstündəyəm, heç vaxta geri çəkilməyəcəm. Çünki mən fikirləşirəm ki, əgər bir millət vəkili bir jurnalistlə adi bir şeyin üstündə savaşa çıxırsa, o daha da özünü quyuya salır. Daha da özünü quyuya salır. Əgər mən millət vəkili olsam, millət vəkili nə deməkdir? Xalqın yanında olan adam. Xalqın yanında olan adam da yalandan xalq, xalq deyən adamlar deyil, əslində xalqın yanında olan adamlardır. Biz də bunu görürük, elin gözü tərəzidir. Hamı görür kim kimdir, kim nəçidir. Bilirsiniz nəyə bənziyir? Çıxıram haşiyədən də. Bəziləri var, deyir, mən namaz qılıram, səcdə eləyirəm, dilinə Allah sözü gətirir, amma Allahsızlıq edir. Adam da var, heç nə namaz qılıram deyir, nə bütün günü Allah Allah demir, amma ürəyində Allah xofu var, Allahla hərəkət eləyir. Bəli, bugün biz hər birimiz içimizdəki Allah xofunu, başımızın üstündəki Allahı xatırlayıb, Allaha xoş olsun deyə hərəkət eləməliyik. Hər birinizə təşəkkür edirəm, can sağlığı arzulayıram, inşallah görüşənədək.